Önce onun altını çizmek istedim ki, Şimali Koreya'dan Ukrayna'ya karşı vuruşmak için neyin ki top mermisi, raket, ne demek, raket atan ustanovkalar getirmek, üstelik de əsker xayiş edib getirmek Rusiyanın tükendiğini gösterir. Birinci biz bunun üzerinde dayanmalıyız. Rusya insan resursları baxımından Ukrayna'dan azı 4 dəfə artıq olan bir ölkə, özünü dünyanın ikinci ordusu elan edən bir ölkə 2,5 yıl savaştan sonra görün necə tükənibsin. İndi Şimali Koreya'dan hətta əsker də xahiş edir. Bax, bunun birinci altı uçuzulmalıdır. İkincisi, bu Koreya'dan gələn 12 min nəfər əsgərdən söhbət gedir. Deməli, Cənubi Koreya kəşfiyyatı da bunu təsdiq edir. Ukrayna kəşfiyyatı da bunu təsdiq edir. Yəqin ki, bir müddətdən sonra Qərb bütövlükdə bunu təsdiq eləmiş olacaq. Artıq videolar da var. Həqiqətən də görünür ki, Şimali Koreya'dan sayı mübahisə doğura bilər, amma müəyyən sayda hərbçilər artıq Rusiyada, deməli, Rusiya hərbi formalarını geyinərək təlimlərə başlayırlar və onlar Ukrayna ilə savaşda iştirak edəcəklər. Tutaq ki, Şimali Koreyanın, deməli, əbədi əzəli rəqibi olan Cənubi Koreyanın kəşfiyyatının məlumatı doğrudur. Həqiqətən də 12 min nəfər əsgərdən söhbət gedir. 12 min əsgər indiki savaşda nəyin taliyini həll edə bilər, edə bilməz. Bilirsiniz, Rusiyanın aylıq, Ukrayna ilə savaşda aylıq itkiləri nə qədədir? Son aylarda, demək olar ki, 35 min nəfərdən aşağı düşmür. May ayından başlayaraq, may ayından bəri, may, iyun, iyul, avqust, sentyabr, 35 min nəfərdən aşağı deyil Rusiyanın itkiləri hər ayda. Və bu, Ukraynanın məlumatı deyil. Bu, Qərb kəşfiyyatının rəsmi məlumatıdır. Sentyabr ayında, bu ilin sentyabr ayında, bütün müharibə ərzində ən böyük itkiləri sentyabr ayında verdi Rusiya. Yəni, itkilər may ayında pika qalxmışdı, ondan bəri də arta-arta gedir və məhz ötən ay pika çatıb. Ən böyük itkiləri verib Rusiya. İndi bir aya 35 min itki verirsə Rusiya, həmin 12 min əsgər nə deməkdir? 10 günlük demək olar ki, 10 günün ərzində veriləcək itkiləri kompensasiyasını eləyə bilər. 10 gün artıq dözdü Rusiya, yoxsa 10 gün əski. Bununla bu müharibənin tarihi həll ola bilərmi? Qətiyyən yox. Baxın, Rusiyanın niyə qədər ki itkilərini Böyük Britaniya kəşfiyyatı artıq 650 minin üzərində qiymətləndirir. 650 min. Söhbət hamısı ölmüyüb də bu adamların. Ölən və orduya yararsız hala düşəcək səviyyədə yaralananlardan gedir. Yəni, əlil olmuş, ağır əlillik qazanmış insanlardan gedir. Bu insanların sayı 650 min nəfərdir. Şimali Koreyadan gələcək 12 min əsgər çox ciddi bir dəyişiklik eləyə bilməyəcək. O, Rusiyanın indiyə qədər verdiyi itkilərin 2%-dən də azıdır. Digər bir məsələyə baxaq. Bəs Şimali Koreyanın açıq-aşkar müharibə tərəfi olaraq savaşa qoşulması başqa hansı nəticələr gətirib çıxartacaq? Bəli, sizin sualınızdakı mövqe tamamilə haqlıdır. Bu artıq bu savaşa dünya savaşı rəngi qatır. Onsuz da bu barədə danışılırdı. Çünki bir tərəfdə Birləşmiş Qərb Ukraynaya dəstək verir, o bir tərəfdə də bütün avtoritar rejimlər Rusiyaya dəstək verir. Amma indiyə qədər bu dəstək silahla idi, pul ilədir, texnologiya ilədir. Amma birinci dəfədir ki, artıq Ukrayna ilə heç bir problemi olmayan Şimali Koreya öz əskərləri ilə ona qarşı vuruşmaq qərarına gəlir. Nə deməkdir bu? Deməli, artıq bloklaşma deməkdir də bu ən azı. Bloklaşma. Vaxtı ilə Hitler Almaniyası 39-cu ilin sentyabrın 1-də Polşaya hücum eləyəndə dünya mediası yazmırdı ki, bu dünya müharibəsidir. Sonradan tarixçilər ona qiyməti o gündən verdilər ki, aha, bu artıq dünya müharibəsidir. İndi də ola bilsin ki, gələcək tarixçilər bu hadisələri şərh eləyəndə məhz Şimali Koreyanın öz əskərləri ilə savaşa qoşulmasının artıq bu müharibənin iki tərəfli, lokal, regional müharibədən dünya müharibəsinə doğru getdiyini göstərən bir amil kimi təqdim edəcəklər. Ona görə də, və bu nəyi dəyişəcək? Bu onu dəyişəcək ki, artıq ABŞ və Avropa Birliyi NATO üzərinə daha çox məsuliyyət götürməli olacaq. Niyə görə? Ona görə ki, axı Ukraynanın nə problemi var İranla və Şimali Koreyanın? İran Rusiyaya, demək,
pilotsuz uçuş aparatları verir, başka texnologiyalar verir. İndi məlumat var ki, hətta raketlər də verir. Şimali Koreya milyon yarım artilleriya mərmisi, nə qədər raketlər, indi də əskər verir. Niyə görə verirlər? Ukraynanın İranla problemi mi vardı? Yox idi. Şimali Koreya ilə problemi vardı? Yox idi. Deməli, ABŞ-la düşmən münasibətdə olan ölkələr indi Ukraynaya qarşı vuruşur. ABŞ-ın mənəvi öhdəliyi yaranmırmı Ukraynanı daha yaxşı müdafiə eləməyə? Və Ukraynanın haqqı yaranmırmı ABŞ-dan, NATO-dan, Avropa İttifaqından daha artıq dəstək istəməyə? Yaranır. Ona görə də əminəm ki, o 12 min əskərin savaşa girməsi savaşın taleyinə təsir eləyə bilməyəcək. Amma ABŞ, Avropa ölkələri, NATO-nun Ukraynaya dəstəyinin artmağına təkan vermiş olacaq. Çünki onların bu tələbləri legitimlik qazanmış olacaq. Bilirsiniz, məsələn, o Avropa ölkələri, ABŞ, niyə görə daha artıq dəstək vermirlər Ukraynaya? Onlar istəmirmi? İstəyirlər. Amma niyə görə daha artıq bunu verə bilmirlər? Çünki ictimai rəy var, müharibə əleyhdarları da var. O populist siyasətçilər onları aldadırlar ki, niyə görə bizim pullarımız getməlidir Ukraynaya, biz burada özümüz hansısa sosial məsələmizi həll edəyərik. Dünyanın hər yerində populist siyasətçilər xeyli dəstək qazana bilirlər insanların fikirlərini manipulyasiya eləməklə. Amma indi ABŞ liderini, Böyük Britaniya, Fransa, Almanya, digər liderlərin, NATO liderlərinin hamısının legitim səbəbləri yarandı ki, baxın, Ukraynanın heç bir problemi yox idi ki, Şimali Koreya ilə. Niyə görə o indi Şimali Koreya tərəfindən belə bir aqressiyaya məruz qalır? Ancaq ona görə ki, o bizim müttəfiqimiz, dostumuzdur. Şimali Koreya da bizi zəiflətmək istədiyinə görə, bizi vurmaq istədiyinə görə indi Ukraynanı vurur. Deməli, bizim məsuliyyətimiz yaranır indi Ukraynanı müdafiə eləməklə bağlı. Mən əminəm ki, Avropa liderləri bu məqamı mütləq fürsətə çevirəcəklər və Ukraynaya dəstəyi artıracaqlar. Bu məsələnin bizə təsiri nədən ibarətdir? Bizə təsiri birbaşadır. Deməli, biraz əvvəl vurğuladım ki, Şimali Koreyanın savaşa girməsi bu savaşı regional savaşdan da bloklar arası savaşa çevirir. Yəni, Rusiya artıq ətrafı ilə bircə qoşulur bu savaşa. Bəs Rusiyanın ətrafında başqa kim var? Nə olsun ki, biz indi şükürlər olsun, hələ o savaşın birbaşa tərəfi deyil. Amma Rusiyanın yanında biz görürük, Azərbaycan olaraq. Azərbaycanın dövlət rəhbərləri nə yazıq ki, Rusiyanı hələ də müttəfiq elan edirlər. Bu barədə açıq danışırlar ki, Rusiya güya bizim müttəfiqimizdir. Ortada bir saziş var bununla bağlı. Və deməli, Rusiyaya və onunla birlikdə savaşa qatılan ölkələrə münasibətlər daha da sərtləşdikcə, bütün vasitələr legitimləşdikcə, Rusiyanın dostu olanlara, müttəfiqi olanlara da münasibətlər sərtləşəcək. Bax, məsələ budur. Azərbaycanın dövlət maraqlarını bu şəkildə İlham Əliyev zərbə altına salır. Yeri gəlmişkən, burada bir məqam mən vurgulamaq istəyirəm. Bu sualınız mənə imkan verir bu barədə danışmağa ki, məsələn, Qazaxıstan bu günlərdə Azərbaycana çox yaxşı bir nümunə göstərdi. Bəli, dövlət maraqlarını, müstəqilliyi müdafiə eləməyin daha bir nümunəsini göstərdi. Qazaxıstan bilirsiniz ki, Rusiyadan çox asılıdır. Hazır ki, Prezident Tokayev İndiki prezident kürsüsündə Putinin, Rusiyanın sayəsində oturur. Məlum yanvar hadisələr zamanı Qazax xalqı onu qovacaq. Rusiyadan çağırdı kollektiv təhlükəsizlik müqabiləsinin ordularını və onların sayəsində hakimiyyətini qoruyub saxladı. Və Qazaxıstanın çox böyük asıllığı var Rusiyadan. 7000 kilometr uzunluğunda sərhəddi var. 3 milyon nəfərə qədər Ruslar yaşayır Qazaxıstan ərazisində. Qazaxıstana müəyyən vaxtaşırı ərazi iddiaları səslənir Rusiya siyasətçiləri tərəfindən. Yəni, Ukraynadan sonra Rusiyanın münaqişə yarada biləcəyi birinci ölkə Qazaxıstan sayılır. Və bunu Qazax liderləri də bilir. Amma buna baxmayaraq, Qazaxıstan lideri BRICS-ə dəvəti qəbul etmir. Deyir ki, Qazaxıstanın milli maraqlarına uyğun deyil həmin bax bu qruplaşmalarda bir-birinə əks olan bloklarda iştirak eləmək. Biz elə BMT xətti ilə öz siyasətimizi davam elətdirəcəyik. Çünki BRICS-ə daxil olmaq bizim əl qolumuzu bağlayır. Biz tərəf seçmiş oluruq. Qazaxıstan lideri belə deyir, imtina edir. Amma İlham Əliyev BRICS-ə müraciət edir artıq ki, biz Azərbaycan olaraq ora qoşulmaq istəyirik. Harada bu? Çinin və Rusiyanın patronajlığı, onların zontikinin altı, onların himayəsi və əgər Şimali Koreyanın savaşa qoşulması bu savaşa bloklar arası savaş xarakteri verməyə başlayırsa,
Xəbəriniz olsun ki, Azərbaycanın indiki hakimiyyəti də bizim həmin bax bu işğalçıların, avtoritarların, haqsızların və güçsüzlərin blokuna dartır. Yəni birbaşa təsir var bizə. Ona görə də Azərbaycan xalqı olaraq biz öz hakimiyyətimizə ciddi təzyiq eləməliyik. Azərbaycan müstəqil siyasət aparmalıdır. İmkan verməməlidir ki, Azərbaycanın siyasətini burada Rusiyanın nazirləri, məmurları müəyyənləşdirsinlər. Azərbaycan Rusiyaya təhlükəli həddə yaxınlaşmamalıdır, məsafə saxlamalıdır və qərblə uçurulmaqda olan körpülərin qədri bilinməlidir, onlar uçurulmamalıdır. Və Allah eləməsin ki, Azərbaycan rəsmən həmin o Rusiya, Belarus, Şimali Koreya ittifaqının iştirakçısı olsun. Bilirsiniz bu Azərbaycan olsun hansı fəlakətlərə gətirib çıxarda bilər? Əgər birdən bu proseslər, məsələn bunu da istisna eləmək olmaz, kifayət qədər ağıllı adamlar bu perspektivlərdən danışırlar. Həqiqətən də daha qlobal bir müharibəyə çevrilsə, bunu kim istisna eləyə bilər ki? Siz təsəvvür edirsiniz bizim Rusiya ilə müttəfiq qalmağımız hansı ağır, faciəli fəsadlar verə bilər? Biz kimin siyasətinin gürovuna çevrilə bilərik? Ona görə də əlbəttə ki, Şimali Koreyanın savaş tərəfinə çevrilməsi, birbaşa öz əskərləri, zabitləri ilə Ukraynaya qarşı savaşa qoşulması, Rusiyanın sifətinə çevrilməsi bizi Azərbaycan olaraq Rusiyadan aralamalıdır. Biz Şimali Koreya, Rusiya ittifaqında olmalı deyilik. Bu qədər qorxunc, bütün dünyanın progressiv qüvvələrinin negativ yanaşdığı və haqsız, ədalətsiz olan iki dövlətin yanında Azərbaycanı göstərmək Azərbaycanın milli maraqlarına birmənalı şəkildə zərbədir.